M&M's konfettir yoxsa şokolad? Əslində hər ikisi. Xüsusi hazırlanmış bu konfetin içərisində şokolad var və buna görə də əldə yox, ağızda əriyir. M&M's İspan əskərləri üçün xüsusi olaraq hazırlanmış şokoladlardan ilhamlanır. O vaxt müharibə vaxtında əskərlərə verilən şokolad əriməsin deyə onların üzərlərini konfetlə örtürdülər. Beləliklə, şokolad isti şəraitlərdə ərimirdi. M&M's Amerikaya məxsus olan Mars şirkətinə aiddir. Mars şirkəti eyni zamanda Mars, Snickers, Bounty, Twix kimi şokoladları istehsal edir. Azərbaycana idxal olunan M&M's Rusiyada istehsal olunur. Sizi bilmirəm, amma mənim üçün M&M's dünyada ən ləzzətli şirniyyatlardan biridir. Bu arada bilirdiniz, rapper Eminem öz təxəllüsünü sırf bu konfetlərdən ilhamlanaraq götürüb. Çünki Amerikan ləhcəsində M&M's M&M's kimi oxunur. Və Eminem'in öz adının baş hərfləri də M və M olduğuna görə o da özünü Eminem adlandırır. Ümid edirəm videolarıma baxıb yararlanırsınız. Əgər videolarımı bəyənirsinizsə, xahiş edirəm like eləməyi unutmayın. Bəzən izləyib like eləmək yadınızdan çıxa bilər.